prezidentin köməkçisi Qarabağdakı qeyri-qanuni erməni hərbi birləşmələrinin sayını açıqlayıb, o həmçinin Ermənistanın sülh müqaviləsindən yayındığını da bildirib. Bu və digər xəbərlər haqqında ətraflı az sonra təqdim edəcək. Axşamınız xeyir olsun, studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonslara diqqət. Qarabağda təxminən 10 minlik şəxsi heyət qalmaqdadır. Prezidentin köməkçisi Hikmət Hacıyev Qarabağdakı qeyri-qanuni erməni hərbi birləşmələrinin sayını açıqladı. Azərbaycanda İranın casus şəbəkəsinə qarşı əməliyyat keçirildi. Saxlanılanlar var. İmtahan keçirilən binaya arxa pəncərədən girməyə çalışdılar. Dövlət İmtahan Mərkəzi məlumat yaydı. Fransada növbəti milli ayrı seçkilik, Korsikada yerli dil qadağan olundu. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Ümummilli lider Heydər Əliyevin 100 ili ilə əlaqədar Heydər Əliyev 100 həyatı və irsi adlı tədbir keçirilib. 10-cu Global Bakı Forumun iştirakçıları, Milli Məclisin deputatları, dövlət və media nümayəndələrinin iştirak etdiyi toplantıda Ulu Öndərin həyat və yaradıcılığını əks etdirən video çarx nümayiş etdirilib. Bakıda Heydər Əliyev mərkəzində ümummilli lider Heydər Əliyevin 100 illiyi ilə əlaqədar olaraq Heydər Əliyev 100 həyatı və irsi adlı tədbir keçirilib. Toplantıda 10-cu Global Bakı Forumunun iştirakçıları, Milli Məclisin deputatları, dövlət və media nümayəndələri iştirak ediblər. Tədbir çərçivəsində global liderlərin Heydər Əliyevin irsinə ehtiramı və milli kimliyin qurulması adlı panel iclasları baş tutub. В 90-м году он пригласил меня, чтобы я приехал на пару дней на Нахичевань. 90-cı illərdə Heydər Əliyev məni bir neçə günlük Naxçıvana dəvət etdi. O illər çətin dövrü idi. Yeni Azərbaycanın başlanğıc vaxtı idi. Güllələnmiş vitrinlər yadıma gəlir. Heydər Əliyev üçün bu sürgünlü idi sanki. O zaman Azərbaycan iqtisadi təcriddə idi, beynəlxalq ödənişlər edə bilmirdi, hesabındakı vəsaitləri idarə edə bilmirdi. Mən o vaxt Ukraynanın ən böyük kommersiya bankında çalışırdım və Azərbaycana gəlişim bu problemləri çözmək məqsədi daşıyırdı. Heydər Əliyevə dedim ki, narahat olmayın. Ukrayna Azərbaycanın dostudur və nə lazımdırsa edəcəyik. Onun otağı yadımdadır. Daha sonra Heydər Əliyev Ukraynaya bir günlük rəsmi səfər etdi və Ukrayna Milli Bankında oldu. Bankın idarə heyətini yığdım və biz Ukrayna Bankının maliyyə sisteminin necə qurulması ilə bağlı təcrübəmizi bölüşdük. Sonra bizim ölkələr strateji tərəfdaş oldular. Kiyevdə Heydər Əliyev adına park salındı. İrpendə küçələrə onun xanımı Zərifə Əliyevanın adı verildi. Sözün əsl mənasında Heydər Əliyev müasir Azərbaycan dövlətinin atasıdır. Düşünürəm ki, o hələ uşaq ikən Azərbaycan dövləti qurmaq arzusunda olub. Bu idealı ilə yaşayıb və buna imkan yarandıqda o, xalqını dinləməyə və yol göstərməyə hazır idi. O, Azərbaycan xalqının və dövlətinin necə gələcəyi olacağını bilirdi. Qeyd edeyim ki, tədbirdə Albaniya prezidenti, həmçinin Ukraynanın, Gürcüstanın, Latviyanın, Serbiyanın sabiq prezidentləri, Türkiyənin sabiq xarici işlər nazirləri, beynəlxalq təşkilatlarının rəhbərləri və yüksək vəzifəli şəxslər çıxış ediblər. Nümayəndələr ümummilli lider Heydər Əliyevin irsini və fəaliyyətini yüksək qiymətləndirib və zamanında onunla çalışmaqdan məmnun olduqlarını bildiriblər. Tədbirdən sonra qonaqlar Ulu Öndər Heydər Əliyevin və görkəmli akademik Zərifə xanım Əliyevanın məzarını ziyarət edib. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri, Prezidentin köməkçisi Hikmət Hacıyev reportaj müsahibə verib. O, Ermənistanın sülh müqaviləsini imzalamaqdan yayındığını, Qazax rayonunun 7, Naxçıvanın isə bir kəndinin hələ də işğal altında olduğunu bildirib. Hikmət Hacıyev Qarabağda yerləşən qeyri-qanuni erməni hərbi birləşmələrinin sayını da açıqlayıb. 2020-ci il noyabrın 10-da imzalanan bəyanatın müddəaları Ermənistan tərəfindən kobudcasına pozulur.
Bunu Prezident Administrasiyasının Xarici Siyaset Məsələləri Şöbəsinin müdiri, Prezidentin köməkçisi Hikmət Hacıyev reporta müsahibəsində bildirib. O qeyd edib ki, Ermənistan ordusunun qalıqları hələ də Azərbaycan ərazilərindən tam olaraq çıxarılmayıb. Bizdə olan məlumatlara əsasən, Qarabağ bölgəsində təxminən 10 minli şəxsi heyət qalmaqdadır. Qanunsuz erməni silahlı dəstələri yeni postlar və mühəndis istehkam qurğuları yaradır, ərazilərimizi 2021-ci ildə Ermənistanda istehsal edilən minalarla çirkiləndirir, Azərbaycan ordusunun mövqelərini ateşə tutur. Faktiki olaraq yeni təmas xətti qurmağa çalışırlar. Qazax rayonunun 7, Naxçıvanın isə 1 kəndi hələ də işğal altındadır. Laçın yolundan hərbi məqsədlər, o cümlədən silah sursatın, minaların daşınması, şəxsi heyətin rotasiyası üçün istifadə olunurdu. Ermənistan 10 noyabr bəyanatına zidd olaraq Zəngəzur dəhlizi ilə bağlı öhdəliklərini də yerinə yetirmir. Azərbaycanın qərb rayonlarından Naxçıvana bugünə qədər bir maşın belə keçməyib. Hikmət Hacıyev vurğulayıb ki, 2022-ci ildə Praqa və Soçidə keçirilən görüşlərdə Ermənistanın Azərbaycanın ərazi bütövlüyü və suverenliyini tanımasına baxmayaraq, baş nazir və digər Ermənistan rəsmiləri tərəfindən vəziyyəti qəsdən gərginləşdirən, Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü sual altına qoyan, təhdid edən açıqlamaların verilməsi, adımların atılması davam edir və bu xətt son vaxtlar daha da güclənir. Ermənistan məqsədli şəkildə prosesi pozaraq Azərbaycanla sülh müqaviləsini imzalamaqdan yayınır və vaxt tutmağa çalışır. Daha bir hərbi qulluqçumuz həlak olub. Bu barədə hərbi prokurorluq məlumat yayıb. Əskər Nihat Nəzərzadənin odlu silahdan açılan atəş nəticəsində həlak olduğu bildirilir. Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin hərbi qulluqçusu Əskər Nəzərzadə Nihat Natiqoğlunun odlu silahdan açılmış atəş nəticəsində ölməsi faktı ilə əlaqədar cinayət işi başlanılıb. Bu barədə hərbi prokurorun böyük köməkçisi, hərbi prokurorluğun mətbuat xidmətinin rəhbəri, Baş Ədliyyə müşaviri Firad Əliyev bildirib. Onun sözlərinə görə Əskər Nihat Nəzərzadənin odlu silahdan açılmış atəş nəticəsində ölməsi faktı ilə əlaqədar Qubadlı Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilib, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb, izahatlar alınıb və digər hərəkətlər icra edilib. Fakt üzrə Qubadlı Hərbi Prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertizalar təyin edilib və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyinin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaq. Allah rəhmət eləsin. Davam edirik. Azərbaycanda İran casus şəbəkələrinin ifşa olunması ilə bağlı əməliyyatlar davam edir. Hüquq mühafizə orqanlarının keçirdiyi növbəti əməliyyat nəticəsində daha bir şəbəkə ifşa olunub saxlanılanlar var. Hazırda əməliyyat davam edir. Uzun zamandır F-16 məsələsində bir fikrə gələ bilməyən Türkiyə Amerika Birləşmiş Ştatları ilə razılığa gəlmək ərəfəsindədir. Qardaş ölkənin Milli Müdafiə Naziri Hulusi Akar bu barədə danışıb. O, aparılan müzakirələrdən sonra problemin həlli ilə bağlı müsbət proqnoz verib. Türkiyə F-16 məsələsində Amerika Birləşmiş Ştatları ilə dil tapmağa yaxındır. Bunu ölkənin Milli Müdafiə Naziri Hulusi Akar bildirib. O deyib ki, Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirliyi ilə aparılan müzakirələrdə müsbət nöqtəyə gəlmək mümkün olub. Ağ Ev tərəfindən dəstəkləndiyimizi bilirik. Konqresin sağlam düşüncə ilə qərar verəcəyini gözləyirik. Bu mövzuda çarəsiz olmadığımızı, əlimizdə seçimlər olduğunu hamının bilməsini istəyirik deyə Hulusi Akar Birləşmiş Ştatlardan F-16 təyyarəsi alınması ilə bağlı məsələni şərh edərkən vurğulayıb. Nazir həmçinin əlavə edib ki, bu il fevralın 6-sından bu yana PKK terror təşkilatı tərəfindən 8 dəfə Türkiyəyə hücum edilib. Terrorçulara lazımi cavab verilib. Nəticədə 53 terrorçu zərərsizləşdirilib. Bir ildir davam edən müharibə fonunda Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Rusiya ordusunun itkilərinin yeni siyahısını açıqlayıb. Məlumata görə ötən ilin fevral ayından bugünə də Rusiyanın itkiləri 159 min nəfəri keçib.
Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Rusiya ordusunun etkilərinin yenilənmiş siyahısını təqdim edib. Bildirilib ki, keçən il fevralın 24-dən bugünədək Rusiya tərəfi 159.090 nəfər canlı qüvvə itirib. Qeyd olunub ki, Rusiyanın digər döyüş itkiləri 3466 tank, 6769 direkli maşın, 2487 artilleriya sistemi, 493 reaktiv yayılım ateşi sistemi, 259 hava hücumundan müdafiə sistemi, 304 təyyarə, 289 helikopter, 2108 pilotsuz uçuş aparatı, 907 qanadlı raket, 18 gəmi, 5348 avtomobil texnikası və avtosistern, 242 xüsusi texnikadan ibarətdir. Saratov yaxınlığında isə zəncirvari yol qəzası baş verib. Pis hava şəraiti və yolun buz bağlaması səbəbindən magistral yolda 25 avtomobil toqquşub. Məlumata görə qəza nəticəsində 15 nəfər xəsarət alıb. Qəzaya görə ərazidə bütün avtomobillərin hərəkəti dayandırılıb. Fransada növbəti milli ayrı seçkili yaşanıb. Belə ki, Korsika adasında Korsikan dilin istifadəsi qadağan olunub. Bu barədə Birləşmiş Millətlər Təşkilatının xüsusi məruzəçisi məlumat yayıb. Fransanın Korsika adasında Korsikan dilinin istifadəsi qadağan olunub. Bu barədə BMT-nin Milli Azadlıq üzrə xüsusi məruzəçisi Fernand de Varen Twitter-də bildirib. Korsikada yalnız fransızcasının istifadəsinə icazə ayrı seçkilikdir və beynəlxalq hüququn pozulmasıdır. Belə ki, ingilis dili dövlət universitetlərində istifadə olunduğu halda Korsikan dili yasaqlanıb deyə BMT-nin rəsmisi öz paylaşımında qeyd edib. Xatırladaq ki, Korsika adasındakı Bastia şəhərinin inzibati məhkəməsi yerli qanunverici orqanı. Assambleyaya Korsika dilindən deyil, yalnız fransız dilindən istifadə etmək tapşırığı verib. Məhkəmə mübahisəsi qanunvericilik müzakirələri zamanı Korsikan dilindən istifadə ilə bağlı Korsika Assambleyasının və İcraiyyə Şurasının qərarından sonra yaranıb. Mərkəzi hakimiyyəti təmsil edən Korsika prefekti isə bu addımın konstitusiyaya zidd olduğunu əsas gətirərək şikayət edib. Davam edirik. Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiyədə olan Fövqəladə Hallar Nazirliyinin xüsusi təyinatlı nəqliyyat vasitələrindən ibarət ikinci avtomobil karvanı Bakıya yola düşüb. Tərkibində 7 avtomobilin olduğu karvan bugün səhər saatlarında Kahramanmaraşdan çıxıb. Və sonda bugün tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçirilib. Bu dəfə də qaydaları pozan şəxslər aşkarlanıb. Dövlət İmtahan Mərkəzi bununla bağlı məlumat yayıb. Dövlət İmtahan Mərkəzi martın 12-sində tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçirib. Mərkəzdən verilən məlumata görə 5 şagirdə və 1 nəzarətçi müəllimdə mobil telefon, 1 nəfərdə isə smart saat aşkarlanıb və araşdırma aparılması üçün imtahan qərargahına təhvil verilib. Bundan əlavə imtahanın gedişi zamanı binada əvvəlcədən gizlədilən bir ədəd mobil telefon aşkar edilib. Ağcabədi rayonunda isə imtahan keçirilən binaların birinin arxa pəncərəsindən 2 nəfər kənar şəxsi daxil olmağa cəhd edib və həmin şəxslər saxlanılaraq polis əməkdaşlarına təhvil verilib. Məlum olub ki, onlardan biri ümumiyyətlə buraxılış imtahanlarında iştirak etməyib, digəri isə ötən il imtahanda iştirak edərək 20 bal toplayıb.
Qurumdan həmçinin bildirilib ki, imtihanda iştirak etmək üçün tələb olunan sənədləri qaydasında olmayan, şəxsiyyət vəsiqəsini evdə unudan, etibarlıq müddəti başa çatan, şəxsiyyəti təsdiq edən sənədin surəti ilə imtihana gələn və ya vəsiqəsində şəkli olmadığı üçün məktəbdən verilən şəkillər arayışı özü ilə gətirməyən şagirdlər də olub. Qeyd edək ki, martın 13-dən etibarən Dövlət İmtahan Mərkəzində imtihan protokolları və cavab vərəqlərinin emalına başlanılacaq. Bu saata olan əsas xəbərləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından, Instagram və digər sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik.